Nazirlər Kabinetinin operativ qərargahı adından Təhsil Nazirliyinin saytında güya məktəblərdə tətilin 1 maya dək uzadılması haqqında məlumatın yayılması doğru deyil, yanlışdır. Qafqaz İnfo'nun məlumatına görə bu sözləri Təhsil Nazirliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun müdürü Cəsarət Valehov sosial şəbəkə hesabında yazıb. Xahiş edirik, rəsmi xəbərlərə istinad edin, deyə o əlavə edib. Qeyd edək ki, Nazirlər Kabinetinin sərəncamına əsasən koronavirusa yoluxma hallarının qarşısının alınması və ölkə ərazisində yerləşən bütün təhsil müəssisələrində tibbi, profilaktik, dezinfeksiya edici və digər qabaqlayıcı tədbirlərin davam etdirilməsi məqsədi ilə 2020-ci ilin mart ayının 10-undan 20-sinə dək bütün təhsil müəssisələrində tədris, təlim, tərbiyə prosesi dayandırılır və bununla bağlı bütün tədbirlər təxirə salınır. İlk dərs günü 27 mart müəyyən edilib.